və icra başçılarını vəzifəyə təyin edərkən demişəm. Ancaq əfsuslar olsun ki, bəzi hallarda mənim təyin etdiyim vəzifəli şəxslər öz vəzifə borcunu yerinə yetirmə əvəzinə qanunsuz işlərlə məşğul idi. Korrupsiya, rüşvətxorluqla məşğul idi. Prezident Bakı şəhərinin iki rayonuna yeni icra başçısı göndərib. Təyinatı Prezident İlham Əliyev aparsa da, seçimin Bakının icra başçısı Eldar Əzizova aid olduğu ortadadır. Əzizov son illər harada işləyibsə, bu iki kadrı arxasınca çəkib gətirib. Amma bu təyinatda biznes maraqları da az rol oynamayıb. Azərbaycanda bunsuz keçinmək olmur. Nərimanov rayonuna icra başçısı təyin olunan Elgin Həbibullayev, Nizami rayonuna başçılıq edəcək Coşqun Cəbrayılov demək olar ki, Eldar Əzizovun əlinin altında böyüyüblər. Onların kadr kimi keyfiyyətlərini Gəncə, Sumqayıt və Bakı şəhərinin ələxsus Səbay rayonunun sakinləri qiymətləndirsinlər. Axı Eldar Əzizov Azərbaycanın bu üç iri şəhərində birinci şəxs olduqca onları da öz qanadı altına alıb. Son təyinata dək Elgün Həbibullayev Bakı şəhər icra hakimiyyətinin aparat rəhbəri. Coşqun Cəbrayılov isə burada ərazi idarə etmə və yerli özünü idarə etmə orqanları ilə iş şöbəsinin müdir vəzifəsində işləyiblər. 2018-ci ildən bəri, yəni Eldar Əzizov Bakı şəhər icra hakimiyyətinə yenidən qayıdandan sonra göründüyü kimi Eldar Əzizov kadr seçimində ən azı sədaqət prinsipini rəhbər tutur. İndi görəcəksiniz ki, bu meyar heç də yeganə keyfiyyət deyil. Daha ciddi maraqlar, mətləblər var. Eldar Əzizovun Bakıdakı qeydiyyat ünvanı Yusif Məmmədəliyev küçəsindəki 19 nömrəli binadır. Hələ 2007-ci ildə Gəncədə işləyərkən bu binadakı mənzillərin birində Olimp 5 şirkəti yaradılıb. Təsisçi Eldar Əzizovun oğlu Şamildir. Bəs şirkətin direktoru kimdir? Coşqun Cəbrayılov. O hələ də bu şirkətin direktoru vəzifəsindədir. Amma dövlət qulluqçusu biznes sektorunda çalışa bilməz axı. Biznes demişkən, Coşqun Cəbrayılov həm də şirkətdə payçıdır. Kəpəz 2008 MMC-də. Şirkət adında yazılan il 2008-ci ildə qurulub. Coşqun Cəbrayılovu Əzizovlar ailəsi ilə başqa tellər də bağlayırmış. Deməli, Bakının icra başçısının həyat yoldaşı Nərgiz Xeyrulla qızı Əzizova tam ortaqlı. Xəzər firmasında iki şərikdən biridir. Bu firma 2002-ci ildə 20 il bundan qabaq yaradılanda Eldar Əzizov Nizami rayon icra hakimiyyətinin başçısı işləyirdi. Hüquqi ünvanı Əzizovların Yusif Məmmədəliyev küçəsində bayaq dediyim binadakı başqa mənzillərin birində olan bu firma nə işlə məşğuldur? Burası ilə işimiz yoxdur. Söhbəti bu firmanın direktoru Elza Nəzər qızı Cəbrayılovaya gətirirəm. Bu 37 yaşlı xanım Coşqun Cəbrayılovla Bakıda Cəfər Xandan küçəsindəki evlərdən birindəki eyni mənzildə qeydiyyatdadılar. Bax belə, gördüyünüz kimi Əzizovlar və Cəbrayılovlar ailələri bir-biri ilə işdə də, biznesdə də sıx bağlıdırlar. Bakı rayonlarına icra başçısı təyinatları ilə tanışlığa davam etdirik. Nərimanov rayonuna yeni icra başçısı təyin olunan Elgin Həbibullayev ilə Eldar Əzizovun tanışlığı ən azı 15 il bundan öncəyə Gəncəyə gedib çıxır. Elgin o zaman Əzizovun köməkçisi işləyirdi. Elginin kiçik qardaşı Elmir isə uzun illərdir ki, Azərbaycan Beynəlxalq Bankında rəhbər vəzifələr tutur. Bank 2015-ci ildə qəflətən iflas vəziyyətinə düşən zaman o strateji postlardan birində idi. Beynəlxalq Bankın baş direktor vəzifəsini daşıyırdı. İndi isə Elmir Həbibullayev Azərbaycan Beynəlxalq Bankının idarə heyətinin sədrinin müavinlərindən biridir. Bildiyiniz kimi, Yevlax rayon icra hakimiyyətinin başçısı Eldar Əzizovun kürəkəni Anar Tağıyevdir. Anarın qardaşı Milli Məclisin Katibliyin rəisi Teymur Tağıyev bir müddət burada icra hakimiyyəti orqanları ilə əlaqələr şöbəsinin müdir müavini vəzifəsini tutub. O da biznes sahəsində özünü göstərib. Ona görə kadrların seçilməsində ilk növbədə insanların iş qabiliyyəti nəzərə alınmalıdır. Dövlətçiliyə, dövlətə sədaqət nəzərə alınmalıdır, vətənpərvərlik nəzərə alınmalıdır. Tanışlıq, qohumluq əlaqələri və hansısa başqa prinsiplər tamamilə aradan qaldırılmalıdır. Əziz dostlar, gördüyünüz kimi Eldar Əzizovun çox maraqlı bir çevrəsi var.
özü kimi icra başçıları, biznes adamları. Amma sözsüz ki, qohumluq münasibətləri ikinci dərəcəlidir. Əsas dövlətə, xalqa xidmətdir. Axı kadrların seçilməsində ilk növbədə nəzərə alınan insanların iş qabiliyyətidir, dövlətçiliyə sədaqətidir. Yeni icra başçılarına, Bakı sakinlərinə xidmət etməkdə uğurlar arzu edirəm. Sağ olun.